əziz izləyicilərim, sizi Şüvalandan salam deyirəm. Bugün sizə Şüvalanda super bir villanı sizə təqdim edəcəyəm. Əzizlərim, bizim villamız özünə tikilmiş, çox keyfiyyətlə tikilmiş villadır. Ümumi 8,5 sot torpağın içində yerləşir. Əzizlərim, bu həyətimizin giriş hissəsi, bu qaraj. Əziz izləyicilərim, gördüyünüz kimi həyətdə yaşıllıq, həyət yaşıllıq, bar verən meyvə ağaçları, yəni tam özünə tikilmiş evdir. Ümumi 200 kvadrat metrdə, sənətli torpağında evin də qopçası var. Qiyməti 415 min manatdır. Real alıcı ilə qiymətdə razılaşma yəqin ki, bir az da olacaq. Əzizlərim, evin sol tərəfində kartelli kombini yığılma damı, bir də əldamı, yenə həyət üçün əlavə sanuzel də var. Evin sağına, soluna keçməyə yeri, su quyusu da var həyətdə. Qonaq otağı. Bura bizim mətbəximiz. Tam hazır. Aldığımız köçüb yaşadı. Yeni istif oldu. Burada yine böyle bir otağımız. Buluş. Aile otağının içinde yine sanuzel var. Buluşan otağı. Bu yine bir yatak otağı. Bu yeri, aile yatağı otağı yeri. İçinde sanuzel kombinasyonu var. Yine sanuzel. Əziz izləyicilərim, qeyd etdiyim kimi 8 sotu yarım torpağın içində yerləşir. İmumi 300 kvadrat metrdir. Qiyməti 415 min manatdır. Real alıcıya indirim evi yaz tərəfindən olacaq. Bibinin köməkliyi ilə